Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Mərkəzi Bankı Silahlı Qüvvələrin Ali Baş Komandanı Prezident İlham Əliyevin rəhbərliyi altında rəşadətli Azərbaycan ordusunun əzəli torpağımız olan Qarabağın azadlığı uğrunda apardığı və zəfərlə başa vurduğu vətən müharibəsinin yaddaşlara həkk olunması, vətən müharibəsi qəhrəmanlarının xatirəsinin əbədiləşdirilməsi və işğaldan azad edilmiş şəhər və rayonlarımızın tarixinin, milli və mədəni irsinin, flora və faunasının tərənnüm edilməsi və beynəlxalq ictimaiyyətə çatdırılması məqsədi ilə silsilə xatirə pul nişanlarını dövriyəyə buraxıb. Onlar qarşıdan gələn 8 noyabr, zəfər günü ilə əlaqədar dövriyəyə buraxılıb. Xatirə pul nişanlarının üzərində Qarabağ Azərbaycandır, eləcə də Azərbaycanın işğaldan azad edilmiş şəhər və rayonlarının adları yazılıb. Azərbaycanın Xarici İşlər Nazirliyi başçısı Ermənistana çağırış edib. Azərbaycan qalib ölkə olaraq müharibə başa çatandan sonra öz xoş niyyətini göstərərək birtərəfli müsbət addımlar atıb. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. Onun sözlərinə görə, humanitar yüklərin Azərbaycan ərazisinə daxil olması 2020-ci ilin qış aylarında Ermənistana Azərbaycan qaz nəqliyyat sistemi vasitəsilə Rusiyadan qazın verilməsi, avtomobil yolunun Ermənistan tərəfindən istifadə edilməsi Azərbaycan tərəfindən atılan müsbət addımlardır. Bütün bu addımlar münaqişənin keçmişdə qalmasının, Azərbaycanın gələcəyə baxışının nümunəsidir. Bugün forumda Prezident İlham Əliyevin dediyi kimi, biz hələ bunun qarşılığını görmürük. Ancaq düşünürük ki, Ermənistan tərəfi bunu nə qədər tez başa düşərsə, özü üçün daha yaxşı seçim ola bilər, deyə Ceyhun Bayramov vurğuluyor. Haqq Ədalət Partiyasının sədrinin birinci muavini İsa Sadıqov bu dəfə 2020-ci ildə 2-ci Qarabağ müharibəsindəki strategiyalardan danışıb. O bildirib ki, bəzi döyüşlərin istiqaməti dəyişdirilərək düşmənə sarsıdıcı zərbələr indirilib. Buna səbəb isə Rus və ermənilərin döyüş istiqamətindən xəbərdar olması idi. Əlavə edir ki, əgər bu baş verməsəydi, təkcə Ağdam istiqamətində minlərlə itki verə bilərdik və döyüş başlamadan sona çatardı. O ki, qaldı 2020-ci ildə həmən o hazırlanan. Onda da əvvəldən düşman da bilirdi, Ruslar da bilirdi, hardan, hansı istiqamətdən o hücumlar başlayacaq. Bəli. Və Ruslar da, ermənilər də 100%. Bunlar eşyasın şübhəsi olmasın və o da bəllidir ki, əvvəldən artıq bu əməliyyatlar hazırlıq əməliyyatlara gedirdi. Və nəzərə alaraq ki, biz də bilirik ya. Ki, Ağdam istiqamətdə ermənilər bütün qüvvələrini, imkanlarını cəmləşdirmişdi həmən o istiqamətə. Elə ki, istiqaməti türklər Baxtiyar Ersoy başda olmaqla dəyişdilər. Gördünüz mü, əziz həmvətənlərim, həmən o istiqamətdən, o biri istiqamətlərə qüvvələri atıb, o hücumların qarşısını almaq mümkün olmadı. Ona görə də xaos, panika və ermənilər qoydular, qarşılar pozisiyanı. Amma əgər Ağdam istiqamətindən o hücumlar təşkil olunsaydı, minlərlə itkilər verərək elə harada başladıq, orada da bitirməliyik. Bunu Əliyevin özü etiraf etdi ki, bəli, bizi Ağdam istiqamətdə gözləyirdilər. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin sabiq rəisi Zakir Sultanovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Hakim Zeynal Ağayevin sədirliyi ilə keçirilən prosesdə iş üzrə zərər çəkmiş qismində tanınan Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidməti dəymiş ziyanla bağlı mülki iddia qaldırıb. Mülki iddiada qeyd olunub ki, 5.327.900 manat ziyan təqsirləndirilən şəxsdən alınaraq dövlət büdcəsinə ödənməlidir.
Təqsirləndirilən şəxsin vəkilləri isə mülki iddiaya etiraz ediblər. Bildirilib ki, dəymiş ziyan ödənilib. Daha sonra müdafiəçilər vəsadətlə çıxış etmək üçün məhkəmədən vaxt istəyiblər. Proses noyabrın 18-də davam etdiriləcək. Qeyd edək ki, təqsirləndirilən şəxs Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat zamanı sabiq nazir müavini Rafiq Bayramovla birgə saxlanılıb. Daha sonra onlar barəsində başlanan cinayət işi ayrı icraata götürülüb. Sultanova Cinayət Məcəlləsinin 179.4 xüsusilə küllü miqdarda mənimsəmə maddəsi ilə ittiham verilib. Naxçıvan qarnizon qoşunlarında komanda qərargah təlimi plana uyğun davam edir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Təlimin planına əsasən səhra və stasionar döyüşü idarə etmə məntəqələrində əməliyyatlar planlaşdırılır. Müxtəlif fəaliyyət tərzləri üzrə hesabatlar aparılır. Ərazidə taktiki və xüsusi təyinatlı qrupların tapşırıqları dəqiqləşdirilir. Maket üzərində qarşılıqlı əlaqənin və hərtərəfli təminatın təşkili üzrə plan və hesabatlar hazırlanır. Qəbul edilən qərarın hərtərəfli təminatının təşkili üzrə qərargahlar tərəfindən plan və əlavələrin xəritəyə işlənilməsi, adiyyatı üzrə əmr və sərəncamların müasir texniki vasitələr üzərindən bölmələrə göndərilməsi məşq etdirilir. Təlimin növbəti mərhələsi kompüter üzərində və praktiki fəaliyyətlərin icrası ilə davam edəcək. Dövlət Sərhəd Xidməti tərəfindən dövlət sərhədinin etibarlı mühafizəsinin təmin edilməsi, narkotik vasitələrin qanunsuz dövriyyəsi və digər qaçaqmalçılıq fəaliyyətləri ilə mübarizə sahəsində zəruri tədbirlər davam etdirilir. Dövlət Sərhəd Xidmətinin mətbuat xidmətindən bildirilib ki, oktyabr ayının 29-u saat 11:10 radələrində xidmətin sərhəd qoşunlarının Horadis sərhəd dəstəsinin Füzuli rayonunun Qazaxlar kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidmət sahəsində dövlət sərhədini pozaraq qanunsuz yolla Azərbaycandan İran İslam Respublikasına keçməyə cəhd edərkən bir nəfər Azərbaycan vətəndaşı 1994-cü il təvəllüdlü Rüstəmov İsrail Əndəroğlu sərhəd pozucusu qismində saxlanılıb. Həmin gün saat 21:30 radələrində xidmətin sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin Cəlabad rayonunun Sərxanlı kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidməti sahəsində sahibsiz halda aşkar edilmiş bir ədəd bağlamaya baxış zamanı içərisində ümumi çəkisi 12 kilogram 635 gram narkotik vasitəyə bənzər maddə aşkar olunaraq götürülüb. Oktyabr ayının 30-u saat 11:15 radələrində xidmətin sərhəd qoşunlarının Horadis sərhəd dəstəsinin Füzuli rayonunun Böyük Bəhməndi kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidməti sahəsində iki nəfər naməlum şəxsin Azərbaycandan İran İslam Respublikası istiqamətində dövlət sərhədini pozması sərhəd naryadı tərəfindən aşkar olunub. Sərhəd zastavası dərhal silahla komandası üzrə qaldırılıb. Xidməti ərazi qapadılıb. Sərhəd naryadının dayan əmrinə tabi olmayan sərhəd pozucuları havaya xəbərdarlıq atəşindən sonra saxlanılıb. Qeyd olunan şəxslərin Azərbaycan Respublikası vətəndaşları, Xaçmaz rayon sakini, 1997-ci il təvəllüdlü Fərmanlı Mehman İlqaroğlu və Bakı şəhər sakini, 1989-cu il təvəllüdlü Sadıqov Tərlan Heybətoğlu olmaları müəyyənləşdirilib. Həmin gün Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Şəmkir Sərhəd Dəstəsinin Qazax rayonunun 2-ci Şıxlı kəndi yaxınlığında yerləşən Sərhəd zastavasının xidməti sahəsində Gürcüstandan Azərbaycana Kürç çayından çəlləyin içərisində ötürülmüş qaçaqmal predmeti olan 20 qutu Demi Wolf markalı pirotexniki vasitələr aşkarlanaraq götürülüb. Faktlar üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Gürcüstanı aksiyalar bürüyüb. Zubdidi şəhərində etiraz aksiyaları keçirilir. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, rayon administrasiyasının binasının qarşısında keçirilən aksiyada polislə etirazçılar arasında toqquşma baş verib. Etirazçıların əsas tələbi keçmiş prezident Mikhail Sarkaşvilinin həbsdən azad edilməsidir. Aksiya iştirakçıları administrasiya binasına daxil olmaq istəsələr də polis buna imkan verməyib. Gürcü arzusuna söz vermişdi ki, onlar özlərini Samergrelo və Zugdidi-də rahat hiss etməyəcəklər. Onlar hər yerdə müqavimət ocaqları ilə qarşılaşacaqlar deyə Vahid Milli Hərəkat Partiyasından olan deputat Ani Çitlidze deyib. Onun sözlərinə görə, hər gecə bütün administrativ binaların qarşısında miting keçiriləcək. Rəqiblərinə rahatlıq verməyəcəklər. Artıq BMT problemləri həll edə bilmir. Bu təşkilatı olan inam və etimad itib.
Bu fikirləri Türkiyənin keçmiş baş naziri Binəli Yıldırım, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə COVID-19'dan sonraki dünya mövzusunda keçirilən Global Bakı Forumunda çıxış edərkən deyib. Əgər qəbul edilən qətnamələr icra edilmirsə, bunun heç bir mənası yoxdur. Bu da quruma olan etimadı azaldır, deyə o bildirir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometrologiya Xidmətindən verilən məlumata görə, noyabrın 5-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 8-11, gündüz 12-14 dərəcə isti, Bakıda gecə 8-10, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunundan 773 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında ara bir yağış yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Ara bir duman olacaq. Nuaim şərq küləyə əsəcək. Havanın temperaturu gecə 7-12, gündüz 14-17 dərəcə isti, dağlarda gecə 0 dərəcə şaxtadan 5 dərəcəyə dək isti, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlık bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.